Xəçəbətrova mında baş verən yol qəzasında ölən və xəsarət alanların kimliyi məlum olub. Hadisə zamanı sürücü 1991-ci il təvəllüdlü Həsanov Miraq adlı Şirin oğlu dünyasını dəyişib. Qəzada Hüslü kənd sakinləri 2004-cü il təvəllüdlü Baxışov Coşğun, 2003-cü il təvəllüdlü Məmmədov Orxan və 2006-cı il təvəllüdlü Məmmədov Sanan xəsarət alıblar. Şövbəmizə ağır xəstələr gətirilmişdir. Bunlardan birincisi Həsanov Mirağ Adşirin oğlu 1991-ci il təvəllüd. Bu gətirlərkən yolda vəfat etmişdir, yəni ölmüşdür. Ondan sonra ikinci xəstə Baxışov Coşğun Mir Mirdamət oğlu 2004-dəvəllüd. Bu çox ağır vəziyyətdədir. Yəni sağ 1-8-ci qabırğın sındığı və eyni zamanda sol but sümüyünün Qara üçdəbirinin çox qəlpəli sığığı travmatik şokla rayon mərkəzi xəstəxanasına gətirilmişdir. Xəstiyə lazımi yardım göstərilmiş, reanimasiya şöbəyə yerləşdirilmişdir. 2-ci, 3-cü xəstəmiz olub Məmmədov Qaraxan Məmməd oğlu. Bu xəstədə kəllə beyin travması, beyin sülkənməsi orta ağır vəziyyətdə reanimasiya şöbəyə yerləşdirilmişdir. 4-cü xəstəmiz Məmmədov Sənan Elvrus oğlu, o da 2006-cı il təvəllüddür. Bədən səthində çox sayda sıyrıqlar və yüngül travma ilə cərrahi şöbədə yerləşdirilmiş lazımi tədbir göstərilir. Xəstələrin vəziyyəti diaqnozuna orta ağır vəziyyətdə hal-hazırda xəstəxanada müalicə alır. Gecədəki hadisə rayonun Hüslü kənd ərazisində baş verib. Hərəkətdə olan VAZ 210 markalı 06 BC 270 dövlət nömrəli nişanlı avtomobilin idarə etməsində çirkləndən yol kənarındakı beton dirəyə çırpılıb.